Kanala abone olmağı və bildirişlər açmağı unutma. Hə, salam, xoş gördük sizi yeni videoda. Mən Trigintaseptem kanalındasınız. Çox da şey, heç bir şey dəyişməyib. Salam Qonşi, Hello Neighbor oyunudur. Davamını istədiniz, davamını çəkirəm. Bilmirəm nə baş verəcək və üzə keçən dəfədən yadımdan çıxıb hər şey. Yadıma gəldiyi qədər padvala düşdük, padvala daha doğrusu düşmədik. Qapısından içəri getdik və aşağı düşməliyik. Ümid edirəm ki, o xiyar gəlməyəcək oradan, çünki o xiyarın gəlməyə mən heç ürək açan deyil. Ürəyimi heç açmır və bu nədir? Bu atapleniyadır. Bu atapleniyadır. Atapleniyadır. Qutularını ilə götürürdük. Yadımdan çıxıb. Hə. Götürmək olur nəsə? Yox, götürmək olmur. Amma hoppanmaq olur. Hoppandım. Nə var buralarda? Tıpaltar yuan. Hoppa. Belə şey mən internetdə görmüşəm. İnternetdə belə bir kafe var. Qapını açsan belə xaladilnik girsən. Tak. Ay. Belə elə bildim aynadır. Padvalda ayna nə gəzir deyəsiydim. Özünə qüşək deyə. Bu nədir burada? Burada 100 faiz yemaq. Yemaq göbələk. Nəysə. Bu nədir bilmirəm. Nəysə. Deməli, bunlar nədir? Buradan ayıraq. Götürmək olur. Nə tər atırdıq yadımdan çıxır. Aynanı aça bilirik bəs. Bə bu nəyə girdik? Bura nəyə gəldik? Bış. Bə heç ləzzət eləmir mənə. Bla. Biz dəqiq padvaldayıq. Tak, burada tok. Aç. Yo, yandır, şığı yandır lazımdır. Burada bu varsa deməli qonşu da var buralarda. Of, ürəyimə damıb ki, nəsə pox olacaq burada. Tak, Bilə, oğraşı görmürəm deyə ürəyim part... Bilə, ah! Bu manekeni bura qoyanın əli qurusun. Tak, hamamdır bu. Ayaqqabı, uşaq ayaqqabısı özdə. Sən qısa yol tapdıq. Burası sual, lazımdır mı bizə bu qısa yol? Aa, çox qarma qarışıq deyə buralar. Götür, damıq stulu. Hə, bası saxlamaq lazımdır. Tak, burada oğraş manikin var, qorxmayaq, sarazı baxıb. Bunu salmaq olar ne? Hə, vəsə da belə saldığı zor. Vəsə, dua eləyir manikin. Baş əyir qarşımızda, bizim böyüklüyümüzün qarşısında, Triginta Arminin böyüklüyünün qarşısında baş əyir manikin. Nəysə, ümid edirəm elə manikinlərdən bir də olmayacaq. Olmayacaq iminli. Orada bir dənə də manikin var. Ataq orada bir dənə də manikin var. Sö, sən də baş əy. Triginta Arminin böyüklüyü qarşısında, blə***. Daha bu nədir? Aha. Oğraşda çox pis səslər çıxır. Hər dəfə yadımdan çıxır ki, basılı saxlamaq lazımdır. Nədir bu söhbət burada? Aha, bu açılmır. Çıxış yolu, amma niyə açılmır? Maraqlıdır. Tak, burada da tok var. Nə ədəb qonşu yoxdur? Aha, indi kubik dağıt buranı. Of, hiss edirəm qonşu riski çıxacaq, özü çox pis çıxacaq. Oşun, kubikin birini özümüzdə saxlayaq. Gəlib toku keçirib, oradan keçmək lazımdır. Sən ol qonşu gəldi, oğraş!
Ay sənin ananı. Ah! Yo, yenə yaxşı ki burdan gəlmişik. Ha, heç nə, qonşunu da gördük, day sakitləşdim mən. Bildim ki xeyir gələcək burada 100%. Harda doğraşıb? Ay sənin, ah! Oğraş. Amma nətər görmədi. Sevmirəm də, sevmirəm bu belə risk hərəkətlər eləyəndə oyunda. Deməli biz siz nə eləmək lazımdır burada? Burada hər yerin qapılarını açmaq lazımdır ki, sonra biz keçə bilək. Keçə bilək. Keçək oradakı o tok olan yeri çəliyək. Ay sənin uğraş. Haradasan? Ay bilə bilmirəm harda. Ay nanat. Qapını bilə. Nə serioz? Haradasan? Gəl görüm. Nə seriozun əlindəcə qalmışam. Ay bilə yolumu azdım. Xiyar gəl məni tut yolumu tapım. Ata heç nə görmürəm. Otaq da qaranlıqdır. Yenə də heç nə görmürəm. Bura gəlib, orada bax bunun generatorunu qoşmalıyam ki bu işləsin. Daha götümü də küncə dirəmişəm ki arxadan gəlməsin. Hə, nədir? Harda görür oğraş? Ya oyuncunun pristupları da tutur öz-özünü. Fonar. Uşu hard! Ay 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 bilə səhv saldım düymələr yenə. Nə mənasızdır. Allah heç nə. Deməli bax belə bir şey var imiş. Bu oyunda xəbərimiz yox imiş. Gedək təzdən. Heç nə. Fanarı götürmüşük əlimizə. İcra fanarla. Burası əsas odur ki, fanarı qorxub qonşunun üzünə çırpmayım da yəni. Tak. Açırıq bunu. Keçiririk bunu. Aha. Mən bunu gördüm, amma görməməzlikdən gəldim. Oğraş tələ qoyurmuş, yə. Ay sənin ananı! Ay sən bilə! Yaxşı. Ədi, ay sənin ananı. Yoxdur da, görmürsən məni. Of! Əlimizdə radardan zaddan da yoxdur ki, bilək oğraş ha tərəfdədir. Oğraş görmür məni, oğraş görmür məni, oğraş görmür məni. Aha, düzgün gəlmiş. Hə, düz gəlmiş. Bax, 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 bax. Açıldı ora. Oğraşın təlləsinə bax. Hoba! Ay sənin, bilə! Qaç, ay! Ha, qaçmaq lazımdır burada. Qaçdıq, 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 qaçdıq. Bilmirəm dayara qaçırıq, qaçdıq, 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 qaçdıq. Ay bilə açarar lazımdır.